Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Xəzərə baxırsınız, Can Güdən efirdədir. Can Güdəniz mədən Doktor Tutu Zeynalova və maraqlı, faydalı qonaqlarımızla bərabər bugün də sizin bizimlə keçirəcəyiniz bir saatı maksimum səmərəli keçirməyinizi təmin etməyə çalışacağıq. Mən istəyirəm efir nömrəmizi xatırladım, 012-404-3110 bizim əlaqə nömrəmizdir. Can Güdən Altıqat Xəzər TV isə Instagram səhifəmizdir. İlk qonağımızla stomatoloji problemlərdən danışırıq. Siz stomatologa gedəndə hansı problemlərdən üzləşmisiniz? Yazın bizə və ya zəng edin və biz qonağımızla da niyə bu problemləri yaşayırıq sualının cavabını axtaraq. Sponsorlarımıza təşəkkürüm var. Sponsorumuz Aytən Sonsuzluq Mərkəzidir və sonsuzluq mübarizə bilirik ki, uzun bir yoldur və bu uzun və çətin yolda uzman doktor Aytən Səfərova daim sizinlə olacaq. Burada ekstra korporal mayalanma cəmi 2800 manatdır. Müraciət edin. Digər sponsorumuz Udinondur. İmmun sisteminin zəifliyindən kişi sonsuzluğuna dək bir çox dərdin dərmanı olan Udinon kapsulları Udi Hindi bitkisinin müalicəvi təsirinə əsaslanır və istər yuxarı tənəffüs yollarının infeksiyaları zamanı, istər digər problemlər zamanı olduqca əvəzsiz bir qida əlavəsi hesabı olur. Sağlamlığınız üçün yaxşısını, ən yaxşısını, daha yaxşısını, laf yaxşısını bir sözlə Udinonu seçin və sağlam olun. Və ilk qonağımızla dişlərimizdən danışacağıq. Stomatologa gedəndə hansı problemlərlə üzləşirsiniz? Başınıza gələn hadisələr nələr olur? 012-404-3110 zəng edin bizə və ya Can Güdən Altıqat Xəzər TV Instagram səhifəsinə öz suallarınızı yazın, göndərin. Qonağımız isə Sənan Xankişiyev Diş İmplantasiya Mərkəzinin ağız və üzçənə cərrahı implantologu doktor Sənan Xankişiyevdir. Xoş gəlmişsiniz. Necəsiniz? Sağ ol. Deməli, deyirlər ki, uzun yaşamaq istəyirsənsə, yarısını yey, iki qat gəz, üç qat gül və sərhədsiz sevin. İndi sevinmək üçün gələn hadisələr olsun biz boş-boş. Siz gələndə sevinirik studiyamıza ki, maraqlı, faydalı məlumatlar verəcək tamaşaçılarımıza. Amma doğrudan da çox yemək bizim ağız boşluğumuzun sağlamlığına, dişlərimizin sağlamlığına mənfi təsir edirmi? Bu nə dərəcədə doğru bir fikirdir? Yoxsa dişlər dişləmək üçün, çeynəmək üçün yaranıb ki, biz yemək yeyək? Yox, yəni nə qədər davamlı olsa, o qədər ziyandır əlbəttə ki, nə qədər ağız az işləsə, o qədər xeyirdir. Ona görə də həm də karies riski də artır. Yəni ki, nə yediyimizdən də çox şey asladır. Bəli, karbohidratların davamlı qəbulu gün ərzində karies riskini artırır. Ona görə də maksimal dərəcədə azalmaq lazımdır, amma yenə qıdalanmaq lazımdır. Və mən biraz əvvəl qeyd etdim tamaşaçılara ki, müraciət etdim ki, suallarınızı ünvanlayın bizə. Stomatologa gedəndə çox müəyyən problemlər yaranır, xəstə ilə həkim arasında anlaşılmazlıqlar olur və xəstə məmnuniyyətini təmin edə bilmir hər stomatoloji klinika, hər stomatoloji mərkəz. Bəzən görürsən, çox lüksu, avadanlıqdır və s. amma çalışan personal qeyri peşəkardır. Və yaxud əksinə, sıradan kiçik bir stomatoloji kabinet çox yüksək səviyyədə xidmət göstərir. Yəni, bir stomatoloji klinika, bir stomatoloji kabinet hansı standartlara cavab verməlidir? Yəni, ilk növbədə bundan başlayıq söhbətimizi. Ölçüləri birinci növbədə pasiyenti həkimi sıxmamalıdır, ölçüləri normal olmalıdır. Geniş olmalıdır. Yəni, bəli, geniş olmalıdır ki, pasiyent rahat əyləşsin, hətta pasiyentin yanına gələn bir qohumu ətrafı, kimsə gəlir, ayaq üstə qalır. Çox bax, biz onu görürük. Rahat yerləşə bilsin. Bir masa olmalıdır ki, harada oturub nəsə yazmaq olsun, nəsə göstərmək, pasiyenti izah eləmək. Yaxşı olar ki, fantom modellər, yəni hansı model üzərində izahlar olunsun, kompüter qabağında izahlar olunsun, göstərilsin. Və ən müasir avadanlıq, Almaniyanın, Avropanın ən müasir avadanlığı, hansı ki, hər bir ucduqlar, ultrasəs mövcuddur. Venir üçün, dişlər üçün, implant üçün hazırlanma işləri aparmaq mümkündür. Güclü işıqlanma, yəni ağız boşluğuna düşən işıq güclü olmalıdır. Yəni LED işıqlar olmalıdır, hansı ki güclü işıqlandırır sahəni. Bir də mikroskopik yanaşmalar, yəni böyütmə, neçə böyütmə, 4, 5, 6 böyütmə ilə problemləri daha asan aradan götürmək. Bir də sterilizasiya ən vacib amir sterilizasiyadır. Heç kim çox sağ ol, mən həşmə deyirəm pasiyentə, heç kim çox sağ ol deməz ki, kimsə gəlib plomb qoyur, gepatit C ilə klinikadan çıxır. Təbii ki. Plomb unudulur, problem yaradılır həm həkimə, həm pasiyentə. Ona görə sterilizasiya yüksək səviyyədə olmalıdır, high class olmalıdır. Onunla yuxarısı yoxdur. Ən bahalı dərmanlarla, ən
keyfiyyətli materiallarına sterilizasiya olmalıdır. Yəni ki, sterilizasiya və təbii ki, o qeyd etdiyiniz məqamlar həm həkimin işini asanlaşdırsın. Bir də alətlər, instrumentlar, yəni cihazlar, onların hamısı... Hansı müddətdən bir o cihazlar, o instrumentlər və ya başlıqlar yenilənməlidir? Yəni, bunun bir protokolu var mı? Başlıqlar hansı ki, ağız boşluğunda işlənilir, bir dəfə istifadə, bir istifadəli, one used olmalıdır. Bir dəfə istifadə elədir. Hər xəstəyə yeni başlıq. Bəli, tulladım. Yəni, Amerikanda özündə biz görürdük ki, yəni, pasiyentə bir dəfə açılır, ucduq, hansı ki, diş yonmaq üçün, hansısa bir müdaxilə etmək üçün istifadə olunur. Yəni, baxırsan ki, qiyməti 10-15 dollardır da, yəni təp-təzədir. O götürürlər, tullayırlar. Onu sterilizasiya edib təzədə eyni pasiyentə istifadə etmək olmaz? Əlbəttə ki, bizi burada, məsəl üçün, Azərbaycanda, SNQ ölkələrdə bu hansı ki, ucduq var, dəfələrlə sterilizasiya olunur, düzgün sterilizasiya olunur və digər pasiyentə istifadə olunur. Yəni, heç bir problem olmur. 10 dəfə, 15 dəfə, 20 dəfə istifadədən sonra tullanılır. Amma biz orada görürdük ki, hətta təzə bir alət, ucduq, hansı ki bir dəfə toxundu dişə, onu götürürdü, yəni ictimaiyyətləşdirirdi, onu atırdı. Aha, əslində doğru olan o deyil mi? Düzgündür, bəli. Yəni, ən bahalılar, 10-15-20 dollar olanlar, onlar tunlanılır. Amma bizdə 15-20 dəfə istifadə olunur bəzən. Yəni, hələ ki istifadə olunur, amma yavaş-yavaş biz görürük ki, hər bir klinikada, yəni, bu, yəni, istifadə eləyəndən sonra tunlanılır. Fayl olsun, həmin ucduq bor olsun, yəni, bir dəfə istifadə olunan onlar tunlanılır. O yaxşı amildir. Aydındır. Və mən istəyirəm, biz bir də danışaq dişlərin təmizlənməsi, yəni, ağardılmasından. Bəzi insanlar dişlərini düzgün təmizləmir deyə sarı ərf yaranır dişlərdə və o dişlərin təmizlənməsi zamanı, bəzən görürsən ki, diş əti qanaması da olur, bəzən görürsən. Çünki irtihablı olur. Bunu hansı aralıqlarla aparmaq lazımdır? 6 aydan bir. 6 aydan bir. Əgər toplantı varsa, daş, diş əti altı, üstü təmizlənməlidir. Bu dişin emalini zədələmir ki, hər dəfə onun üzərində aparmaq iş? Diş məsləhət deyir, amma 6 aydan bir, 1 ildən bir məsləhətdir. Yəni, bir problem yaramır. Çünki bəzi insanlar var ki, o sigaret çəkirlər, zərərli vərdişləri var və yaxud kofi çox çıxır və yaxud yeni yetmələrdə biz görürük, uşaqlarda yaxşı təmizləyə bilmirlər deyə dişlərini. Bu ərp yaranır və onun 6 aydan bir təmizləməsində heç bir problem yoxdur. Aydındır. İmplantsız mümkün deyil. Bu nə vaxt deyirik xəstəyə ki, artıq burada mütləq implant lazımdır. Dişsiz, yəni mümkündür. Məsələn, deyək ki, ağız boşluğunda 18-20 diş varsa, implantsız bunun üzərində konstruksiya yerləşdirmək olarmı? Yox. Əgər 10 dişdən yuxarı yoxdursa, hətta orada heç bir protez kömək eləyəməyəcək, mənə düşünürəm. Hətta gərginləşdirəcək işi. Bəs 18-20 diş varsa? Yenə də. Məsləhətdir. 18-20 diş varsa deməli, orta cavan adamdır. Boş yerləri implant əkdirsin. İmplant əkdirməsə, o konstruksiya ilə, yəni görünüş əldə edilmək olur. Salamat dişləri gələ yondursun axı. Salamat dişləri yondursun, onda qeyri düzgündür. Aydındır. Babək bəy, Yevlaqdan zəng eləyik bizə. 012-404-3110 əlaqə nömrəmizdir. Hər vaxtınız xeyir olsun. Alo, salam həç. Buyurun, canlı yayındası, sualınızı işitək. Mən sualım budur ki, mən kök dişləri çəkdirmişəm. Arxadan, sağ tərəfdən. Bunun hal-hazırda sinəm oynadan da, yəni, çürək yerində ağrılar verir o. Həmən tərəfi yox da, yəni, ümumiyyətlə, ağzımı aça bilmirəm də, belə deyək. Aha, nə vaxt olub bu, nə vaxt çəkdirmişsiniz, necə vaxt? Hadisə 10 gündür. 10 gündür, sağ tərəfdə əngidəki dişləri çəkdirmişsiniz. Bəli, bəli. Yoxsa yuxarı? Yuxarı yerə. Aşağı. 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 Aşağı dişləri çəkdirib və yemək yiyəndə ağrılar var. Bəli, bəli. Var mı sualınız? Sual yoxdur. Təşəkkür edirik zənginiz üçün. Çox vaxtı bu nevroloji problemlərin olur. Dişi çəkir, pasiyent siniri çıxardır, ağrı dayanmır. Nevroloji simptomatik. Ola bilərmi ki, necə sinir zədələnib dişləri çəkəndə? Üçlü sinir yox. Üçlü sinir irtiha prosesi, nevroloji, nevralgiya, nevrit. Onlar çaşdırır diş ağrısı ilə. Ona görə nevropatolog müayinəsi də yaxşı olar ki, olsun. Çünki bizim tamaşaçımız implant qoydurmaq istəyir əslində. Və deyir ki, burada yerlər tam sağalandan sonra mı qoydurum implantı? Yox, qoydursun. Biz ağrı var axı, necə olacaq o? Ağrı ömür boyu ola bilər. Nevroloji problemlər isə 1 il, 2 ildə, 5 ildə ağrı olur. Biz elə görürük pasiyentlər, ağzı boş gəzirlər. Ağrısın bura adəti yoxdur. Nevroloji simptoma, yəni sinir sistemi pozulubsa, güclü bərk, məsələn, iltihab prosesi baş veribsə, o sinir onlandır, o problem. Ömürlük onlandır. Sadəcə remissiyaya
yəni recidiv xəstəliyi gedib gəlməsi olacaq. O ömür boyu o pasiyent dişsiz qalmalıdır. Yaxşı, biz iltihablı yerə implant yerləşdirmək nədir? İltihablı deyil, sinir sinirdə xroniki problem var. Aha, aynı. Yəni kənədə ki, yoxdur. Yəni bu implantın qoyulması o ağrıları daha da ağırlaşdırmaq ki, o sinir uclarını sıxaraq. Biraz da gərginləşdirsin, sonra keçsin, deyək belə. Aha. Amma nevroloji təyinatlarla paralel bu ağrıları saxlamaq, qorumaq olar da. Amma pasiyent dişsizdir. O dişsiz oynaq başı sıradan çıxır. Bilirsiniz, oynaq başı ağrıları gəlir boyuna, çəniyə, arxa çənənin arxa hissəsinə retromalar, mandibulyar isə ağrı verə bilər. Biraz da kəskinləşəcək. Ona görə o pasiyentlara biz demək istəyirik ki, dişləri qoysun. Ümumiyyətlə dişsiz gəzməyə heç bir pasiyentin ixtiyarı yoxdur. Əlbəttə maliyyə bağlıdır. O uca ikinci sualdır ki, maliyyə ilə bağlı. Maliyyə ilə bağlı deyirsə birbaşa dişlər bərpa olunmalıdır, dərhal. Aydındır. 012-404-3110 bizim əlaqə nömrəmizdir, dostlar. Və ya Cangüdən Adxat Xəzər TV Instagram səhifəsindən suallarınızı yaza bilərsiniz. Üz çənə cərrahı, implantoloq Dr. Sənan Xankişiyev studiyamızın qonağıdır. Və belə bir sual gəlib Instagram səhifəmizə ki, diş sınan kimi onun sinirlərini çıxardıb plomblamaq mütləqdirmi, yoxsa sinirlər qala bilərmi? Yox, sınıbsa, sinirə qədər sınıbsa, sinir çıxmalıdır. Bəs sınmayıbsa sinirə qədər o zaman? Onda parapulpar, xüsusi ştiftlar, postlar var, qoyulur, diş tacı bərpa olunur və beləliklə bitir məsələn. Ümumiyyətlə, o sinirlərin çıxarılmasının dişlərə hər hansı bir zərəri varmı ki, məsələn, bir çox dişlərdə sinir yoxdursa? Əlbəttə, diş zəifləyir. Baxın, Amerikanın özündə, yenə qayıdırıq, çeynəmə dişlərdə sinir çıxıbsa dərhal qapaq qoymalıdır, kronu yapılmalıdır. Yəni, dişə diş yonulmalıdır, o divarlar dözmür, o divarda zəifliyi yaranır, çünki sağlam diş başqa, ölü diş başqa və onun üzərinə diş keçməlidir. Yəni, dişin sağlam və ya ölü olması onun sinirindən asılıdır. Arxa sinir çıxıbsa diş ölü sayılır və arxa dişlərdə sinir çıxırsa sınacaq, implanta gedəcək. Sinir çıxardan kimi doktor deməlidir, bura qapaq lazımdır. Maraqlıdır, maraqlıdır. Və implantların düzgün yerləşdirilməsi hansı qaydada aparılmalıdır və fəsadları nə ola bilər əgər qeyri-peşəkar kimsə icra edərsə bu proseduru? Deyək ki, implantların arasındakı məsafə, dərinlik, yəni biz burada təbii ki, implantasiya ümumiyyətlə proseduru lüksa girir və xəstənin xərclədiyi maliyyə vəsaitini nəzərə alsaq, zaman etkisi, gəl-get, prosedurun özünün təbii ki, mahiyyəti var ki, neçə gün yemək yiyə bilmir və s. Buna görə də istəyir ki, tam əminlik əmin olsun gedəcəyi yerdə və nəticədən. Sabah problem yaşamasın. Çünki elə olur ki, bu qədər pul xərclədim, 15-20 min pul xərclədim və nəticədə yenə də ağrıyır, narahatam, problemlər yaşayıram və s. Cərrah düzgün seçilməlidir, həkim düzgün seçilməlidir. Məsafə implant arası düzgün seçilməlidir, dişlə implant münasibəti düzgün seçilməlidir, sümi qalınlığı hesablanmalıdır, hər yerə implant qoymaq olmaz, sümi yazdığı varsa bərpa eləmək lazım. Protokollara uyğun. Hansı ki, yazılıb, mənlə yox, kimsə yazmıb onu. Onu yuxarı instansiyalarda, elmi araşdırmalarda, xaricdə yazılıbdır. Dünya Səhiyyə Təşkilatı protokolları. Bəli, ki, təsdiq olunub, qəbul olunub. Yəni, biz onu robot kimi yerinə yetirməliyik. Siz onu hansı müayinədən sonra qərar verirsiniz ki, hə, sümük bu qədərdir? Rengen, kompüter, tomoqram. 3D. Və sümüyün qalınlığı nə qədər? Yəni, burada sümüyün kövrəliyi mi bizim üçün önəmlidir, yoxsa sümüyün qalınlığı mı önəmlidir? Ən azı implantın qabağında, arxasında 1 mm, 1,5 mm bir sümü qalınlığı olmalıdır ki, sonra nekroz olmasın, sümü tam qaçmasın, implantın boynu açılmasın, implantın xarici hissəsi ağza baxmasın. Deyək ki, nəsə oldu, implant tutmadı, nəsə çıxdı və yaxud və s. Eyni implantım. Yenidən yerləşdirmək olurmu? Yoxsa çıxan implantı biz artıq tulluyuruq, yeni implantı yerləşdirir, deyək ki, sümük köçürməsindən sonra. Yeni implantı yerləşdirir, şirkətdən alırıq, protokol əsasında, müqavilə əsasında yenisini yerləşdiririk. Yəni, bunun yenisi ehtiyac olarsa, burada bu implantın ödənişi kimin üzərinə düşür? Xəstəxananın mı? Yox, bizim müqavilədə pulsuzdur. Ödənişsizdir, yəni bir problem olarsa, artıq bu xəstəxananın üzərinə düşür. 012-404-3110 bizim əlaqə nömrəmizdir. Stomatoloqa gedəndə, diş həkiminə gedəndə yaşadığınız problemlərdən bizə danışın, zəng edin və ya Cangüdən Altxət Xəzər TV Instagram səhifəsinə yazın. Və bir tamaşaçımız da yazıb ki, bəzən gedirik və lazımsız yerə dişlərimiz çəkilir. Diş nə vaxt artıq çıxarılmalıdır?
Xroniki infeksiya müalicə tabi deyil. Köklər əridi, alət sınıb kökün daxilində problem var. Diş laxlaması, dişin təkrar müalicəsi, yəni həyata keçə bilmir. Endodontik tərəfindən çəkilmə baş verməlidir. Bir də ortodontiya tərəfindən breket öncəsi, ağıl dişi deyə çəkilir. Breket öncəsi biz çəkməliyik onu ki, diş sırası boş olsun. Bir də birinci primaryalar, əgər yer çoxdur və yer biz udmalıyıq, birinci primaryalar çəkilə bilər. Aydındır. Və sümük köçürülməsi əməliyyatı icra olunubsa, hansı müddətdən sonra artıq implant qoyula bilər? Dərhal, birbaşa. Biz indi icra edirik sümük materialından birbaşa implantasiya. O bizdə... Gözləmək məsləhət deyil. Gözləndə 12 ay uzacaq. Belə ki, olmasa 4-5 ay pasiyent dişsiz qala bilər, ya müvəqqəti dişlərlə. Bir də var 12 ay. Hansı yaxşıdır? 4-5 ay. Yəni 4-5 aydan sonra artıq sümük köçürülməsindən sonra biz implantları yerləşdiririk. Yox, implantlarla bir qoyulur, sümük materialı, implantlar qoyulur, gözləyirik, 4-5 aydan sonra diş qoyuruq. Aha, konstruksiya qoyursunuz. Bəs o müddət ərzində müvəqqəti dişlər olur konstruksiyalar? Müvəqqəti konstruksiya, la pis hallarda, çətin hallarda, harada ağız əlliyi mövcuddur, müvəqqəti konstruksiya hətta riskdir. Biz çalışırıq, dişsiz saxlayaq pasiyenti, lap pis hallarda. Amma çox vaxtı müvəqqəti konstruksiya əldə edirik. Təəssüf ki, gecikmiş şəkildə, çox pis vəziyyətdə pasiyentlər müraciət eləyəndə hətta müvəqqəti konstruksiyanı da edə bilmirsə. Çünki vəziyyət çox pis olur. Yəni, vəziyyətin pisliyi bu ağırlıq dərəcəsi nədən asılıdır? Gecikir pasiyent, gəlmir vaxtında. Pasiyentin vaxtında klinikan gəlməsi yoxdur. Aydındır. Xəyalə xanım telefon xəttindədir. Gəlin, görək Xəyalə xanım sual nədən ibarətdir. Hər vaxtınız xeyir olsun. Tamam, sabahınız xeyir olsun. Buyurun, canlı yayındasınız. Stomatologa gedəndə başınıza gələn ən maraqlı hadisə nə olub Xəyalə xanım? Mənim elə bir ki, damaqda qoxulardı, göyərmələrdi. Bir də dişlər çürüyür, özü-özündən qırılır. Məni ən çox narahat eləyən indi yanı qoxudur. Damağımda qoxular, yəni əmələ gəlib. Nə əmələ gəlib? Yəni, yemək yiyə bilmirəm, incidir məni. Neçə yaşınız var? Onları öyrənmək istəyərdim doktorumuzdan. Xəyalə xanım, neçə yaşınız var? Mənim 37. Bu, nədən sonra başladı bu proses sizdə, bu problemlər? Mənim ümumiyyətən, bu 37 yaşım var. Bu yaşa gəlmişəm, mən bir dəfə diş çəkdirməmişəm. Hər şey yaxşı idi. Mənim... Bu problemlərim 2016-da keysəriyyə əməliyyatdan sonra baş verib. Keysəriyyə əməliyyatından sonra? Bəli. Bir övladınız var? Yox, 5 övladım var, axırıncı ekizlərimdən sonra belə olmuşam. Allah saxlasın. Aydındır bu sual? Baxın, onda sualı ilə yönəldək, Xəyalə xanım sualına cavab verin. Daha sonra hamiləliyi və hamiləlikdən sonra xanımların yaşadı. 5 uşaq doğulması əlbəttə ki, bədənə stresdir. Kalsi, vitamin D3 böyük itkilər baş verib. Təəssüflər ki, biz görürük hamilə dövrünə, məsəl üçün, çox pasiyentlər hazırlaşmır. Kalsi, vitamin D3 qəbul eləmir. Həmin dövrdə ona yalandan baxır və ona görə də dişlərdə, sümük strukturlarında, çənələrdə böyük problemlər yaranır. Xanımda da həmin şeydir. Yəni, vitamin D3-ü yoxlasın, kalsi yoxlasın, densimetriyi aparsın. Yəni, görəcək osteoporoz var ciddi formada. Yəqin onunla bağlı dişlər sınır, dağılır, ovulur, onları bərpa eləmək lazımdır. Və vitamin D3 gündəlik miqdarını, kalsi, bədəndə çatmamazlıq olan mikroelementləri, çünki 5 uşaq doğuşu olub, onları bərpa eləmək lazımdır. Xəyalə xanım, ümumiyyətlə, hamiləlik planlaşdıran, hamiləlik vaxtı və hamiləlikdən sonra çox vaxtı bəzən olur ki, xanımlar deyir ki, dişlərim ovur, əlimə tökülür və ya yemək yediyim zaman yeməyin içindən, yəni o dərəcədə kövrəkləşir dişlər. Yəni, baxılmır da, yəni sizə vaxtında gəlmirlər ki, ziyitoloqa, düz deyilmə? Sizə vaxtında gəlməyəndə bizə 5 qat vaxtında gəlmirlər. Deyirlər, 32 diş var, çürüsün, biraz da dağılsın, gəlib eləyərəm. O yanaşma ilə də doğuşa girir pasiyent. Düz deyilmə? Aydındır. O da böyük problemdir. Bir də keysəriyyə əməliyyatı olub, biraz da yəqin... Yox, yəni doğuş özü, yəni uşaq elə bil anadan alır da lazımlı maddələri. Yəni uşağa fərqi yoxdur, anada D vitamini çoxdur, ya azdır, kalsi var, yoxdur. O yüzdə lazım olanı ananın depolarından götürür və nəticədə ananın bədəni vitaminsiz qalır və sonra da bax belə problemləri yaşanır. Xəyalə xanım, gedirsiniz Sanlaba, bizim xüsusi sponsorumuzun laboratoriyasına və ya güvəndiniz hər hansı bir başqa laboratoriya D vitaminə baxırsınız. Kalsiyum yoxlatdırırsınız bədəndə, tiroid hormonlarınıza baxdırın, hər ehtimal
Ve daha sonra buna uygun olarak bir müalicə tətbiq olunar. Ve tabii ki gelirsiniz Sənan Kankişi Diş İmplantasiya Mərkəzində. Sənan doktor bu problemi aradan kaldırır. O qoxu da yəqin ki çürümüş dişlerin nəticəsindədir. Diş ətin altında problemler var. Oradan iyi gəlir. Aydındır. Vəfa xanım Bərdədən zəng eləyib bizə. Vəfa xanım, hər vaxtınız xeyir olsun. Buyurun, canlı yayındasınız. Salam doktor. Mən oğlumdan ötürü zəng eləmişəm. Oğlumun 30 yaşı var. Ancaq bir il ərzində 4-5 dəfə damaq diş ətinə müalicə elətdiririk. Yenə də qızartı, möhkəm diş ağrısı kimi ağrılar olur. Bir də hərdən də ağzından iyi gəlir. Diş əti xəstəliyi var. Aha. Aydındır mı son? Təşəkkür edirik Vəfa xanım zənginiz üçün. 30 yaşında bir gənc oğlan. Müayinə lazımdır. Rengin, ağız müayinəsi ondan sonra belli olacak. Ümumiyyətlə, diş əti problemleri nədən sonra yaranır? Yəni, ən çox diş ətində... Baxılmamazdıq. Pasiyent yumur dişlərini, fırçalar. Ama 4-5 dəfə müalicə olunur, deyir. Yenə də müalicə edindir, biz görürük, iğnələr vururlar. Pasiyentin damaqlarına. Təəssüf ki, SSR dövrdə təklif olunmuş müalicələr hələ də mövcuddur Bakıda, rayonlarda. Sizce dərin altında, yəni periostun altında, əzəlin altında dərman deposu neçə müddət qala bilər? Yəni 1 saat, 2 saat ərzində sovurlar, düzdür mü? Amma hər dəfə iğnə vurmağı damağa ziyandır, düzdür mü? Hər dəfə iğnə, eyni yerə iğnə, fibroz əmələ gəlir, çapıllaşma əmələ gəlir. Onsuz da biz hər iğnə ilə mikrobları salırıq yaranın içinə. Diş əti irtihabını ondan da çox artırırıq. Ona görə anlanmasınlar bu, iğnə müalicələrə anlanmasınlar. Elə bir termin yoxdur. Ona gedməsinlər o doktora. Yəni, müasir üsullarına, vektor üsulu müalicəsi, ultrasəz, küritaj, açıq, bağlı, diş daşlarının aradan götürülməsi, skeling müalicələri, bunlardan istifadə eləsinlər. Yəni, bu... Nə zamandır ki biz görürük, iğnələri vırır, ona görə də problem yaranır. 30 yaşında oğlanda hamısı xroniki gingivit, diş ətinin xəstəliyi. Onu da aradan götürmək üçün yenə pul xərcləmək lazımdır, əziyyət çəkmək lazımdır, vaxt lazımdır, o yerə çatdırmasın. Allah yetirsin xərcləyək, nə deyirəm ki. Və bizim sponsorlarımız var, onlara təşəkkürümü bildirmək istəyirəm. Sponsorumuz Aytən Sonsuzluq Mərkəzidir və sonsuzluq mübarizə bilirik ki, uzun bir yoldur və bu uzun və çətin yolda uzman doktor Aytən Səfərova daim sizinlə olacaq. Burada ekstra karpara maylanma cəmi 2800 manatdır. Müraciət edin. Digər sponsorumuz Udinondur. İmmun sisteminin zəifliyindən kişi sonsuzluğuna dək bir çox dərdin dərmanı olan Udinon kapsulları Udi Hindi bitkisinin müalicəvi təsirinə əsaslanır və istər yuxarı tənəfüs yollarının infeksiyaları zamanı, istər digər problemlər zamanı olduqca əvəzsiz bir qida əlavəsi hesabı olur. Sağlamlığınız üçün yaxşısını, ən yaxşısını, daha yaxşısını, laf yaxşısını, bir sözlə Udinonu seçin və sağlam olun. Təşəkkür edirəm bizim dəyərli sponsorlarımıza. Efir nömrəmiz 012-404-3110-dur. Dişlərimizdə yaranan problemlər, stomatologa gedəndə yaşadığımız problemlər, narazıçılar, bütün bunlardan danışırıq. 012-404-3110. Zəng edin, suallarınızı, problemlərinizi bizə deyin. Can Güdən alt xətt Xəzər TV bizim Instagram səhifəmizdir. Və qayıdırıq implantlara. İmplantların ömrü nə qədərdir? Və hansı yaşdan sonra icra oluna bilər implantasiya? 15 yaşdan, 14 yaşdan sonra icra olunur. Ömrü 15 il, 14 il, ömürlüyü 20-30 il. Baxır pasiyentin qulluğuna. Məsələn, deyək ki, 20 yaşında kimsə itirib dişini, implant qoydum və biz deyirik ki, 15-20 ildir. Mənə belə ki, 40 yaşında o implant çıxarılıb, yenisi mi qoyulmalıdır? Çox güman ki, yox, cavan adamdır, qulluq yaxşıdırsa implant duracaq. Və biz, ümumiyyətlə, siz biraz əvvəl ediniz ki, dişlərə yaxşı baxmır, təmizləmir, yaxşı qulluq eləmir. Dişlərə qulluq nə vaxtdan başlamalıdır və nədən ibarət olmalıdır? Çünki biz baxsaq, görərik ki, çox insanlar iş dişlərini doğru fırçalanırlar. Uşaq vaxtından yumaq lazımdır, təmizləmək lazımdır və 6 aydan bir böyüyəndən sonra diş doktora gəlmək lazımdır. Və çənədəki deformasiyalar. Siz biraz əvvəl qeyd etdiniz ki, hər çıxarılan dişdən sonra bu oynaq başı zədələnir, oynayır yerindən. Dişin itkisi 20% oynaq başını zədələyir. Çənə sıradan çıxır. Və nəticədə bu çənələrin sıradan çıxması dayanır gənclik dövrünə ki, dişlər baxımsız olur, ansıza çıxır fikir vermirlər və nəticədə deformasiya olur. Sonra da o inkişaf dövründə, uşağın yeniyetmə dövründə çənədə anomaliyalar yaranır. Anomaliyalar genetik, çox vaxtı valideyndən gəlir. Valideyn bağışdır bu xəstəliyi.
yəni formasını. Yaxın qohumçuluq, genetik problemlər, ana bətində virus infeksiya, yəni gətirir 3-cü klasa çıxardır. 3-cü klasda bilirsiniz ki, dəfələrlə demişəm, əməliyyatlıqdır. Ortodontik müalicə yalançı müalicədir. Dişləri yalnız görüşdürə bilər. Estetik baxımdan nəticə verə bilməz. Estetik baxımdan nəticə yalnız çənənin plastik cərrahiyyəsidir. Yəni hansı ki bizim əlimizdə mükəmməlləşibdir. Yəni işıq sürəti ilə biz bunu edə bilirik. Və indi çox dəbdədir, necə deyirlər ona, zadəgan profili ki, çənə belə olsun, kontur olsun və bunu gellə də çox vaxtı eləyirlər. O da müvəqqəti edə bilirsiniz. Qalıcılığı müvəqqəti olur. Yəni onu əməliyyatla əldə eləmək olar mı? Yoxsa bir dənə ona görə əməliyyata girməyə dəyməz? Yox, əgər çənə normaldırsa, belə deyək, bu ikinci şəkildə kimi çənə normaldırsa, bucaq o qədər də iti döyür, 90 dərəcə bilinmir. Əlbəttə dəyməz. Əgər çənə belədirsə, biz orada görürsünüz, bura baxanda biz o bucağı yenə yaradıla bilmişik ikinci şəkildə. Bu uşağın özgüvən məsələsi var, psixoloji problemləri var, sabah universitetə gedir. Bu çənə 19-20 yaşında pasiyent. Necə cəmiyyətə fəaliyyət göstərə bilər? Sabah iş tapmaq var və s. Bəli, ona biz əməliyyat edirik, icra edirik, yüksək səviyyədə xidmət edirik və görürsünüz, pasiyent necə dəyişir? Məncə də, məncə də həyatın, yəni gələcəyinin artıq həyat keyfiyyət dəyişir, hər şey dəyişir, yəni cəmiyyət qəbul edir, görürsünüz, görkəmli oğlandı. Bəli, biraz da bu breketlərdən sonra arıqlayıb, bəlkə sizə də breket qoyaq, biraz kökəlmiş sizi. Mən? Gəlin, tutunun sirlərinə baxaq, görək bugün sizə hansı sirri açmışam. Əgər həftə sonu qonaqlıqda olmuşsunuz və spirtli içki istifadə etmişsinizsə və pəhrizinizi pozmuşsunuzsa, o zaman həftənin birinci günü köməyinizə çatacaq, kokteylimizi hazırlamağa başlayaq. İngredientlərimiz 2 dilim ananas, limon, banan, cəfəri və təbii ki, mineral suya ehtiyacımız var. Gəlin hazırlığa başlayaq. 2 dilim ananası, limon suyunu və yarım bananı yerləşdiririk blenderimizə. Üzərinə yarım limon sıxırıq. Mənim kimi bacarıqsızsa limon sıxmaq üzrə, o zaman bütün limon da ola bilər. Və daha da təsirli olsun deyə mən təklif edirəm ki, fındıq boyda zəncəfil də əlavə edək. Bir az cəfəri. Daha sonra mineral suyumuzu. İstəyə görə bir çay qaşığı bal da əlavə etmək olar. Sonra nə deyirik? Jik, jik və kokteylimiz hazırdır. Getdik! Kokteylimiz hazırdır. Qeyd edim ki, bu 2 nəfərlik porsiyadır. Təbii ki, spirtli içki sağlamlığımız üçün zərərlidir. Amma oldu ki, həftə sonu pəhrizinizi pozdunuz, sağlam qidalanmağı qoydunuz bir qırağa və spirtli içkidən istifadə etdinizsə, o zaman növbəti gün bu kokteyl sizə özünüzə gəlməyə kömək edəcək. Bəlkə bu ellərə bir də gəlmədim. Dağıtdıdır, Allah haqqınmış olsun. Yəngüdən davam edir dostlar və növbəti qonağımızı sizə məmnuniyyətlə təqdim edirəm. Növbəti qonağımızla biz proktoloji problemlərdən danışacaq və qonağımız Modern Hospital-ın cərrah proktoloqu, operator doktor Elvina Səlimova artıq studiyamızdadır. Sizin də hər hansı bir proktoloji probleminiz varsa 012-404-3110 nömrəsinə zəng edin və ya Yəngüdən alt xətt Xəzərtəvi Instagram səhifəsində suallarınızı bizim həkimimizə ünvanlaya bilərsiniz. Xoş gəlmişsiniz. Hər kəs sağ olun. Çox şadam sizi görməyə və bizim studiyamızdan. Və biz bugün gəlin başlayaq qadınlardan. Çünki biraz daha çox sanki qadınlar utanırlar bu problemlə bağlı müraciət etməyə proktoloqa. Ümumiyyətlə, proktoloji xəstəliklər deyəndə biz nəyi nəzərdə tuturuq? Və nisbətdə baxsaq qadınlarda mı daha çox görürük bu problemi və ya kişilərdə? Hər kəsi salamlayırıq. Bu, böyük bir
problemdir. Bütün demək olar ki, pasiyentlər həkimə müraciət edərkən ilk növbədə utanırlar müraciət etməyə. Proktoloji xəstəliklər dedikdə düz bağırsaq nahiyəsində olan xəstəlikləri nəzərə tuturuq. Bunlar çoxdular, amma bugün biz sizlə ən çox rast gəlinənlərdən, babasildən, anal çatdan danışmış olacaq. Xəstələr niyə gec müraciət edirlər? İlk növbədə ondan deyə danışmaq istəyirəm. İlk növbədə düşünürlər ki, birinci utanqaclıq hissinin olması, ikinci də ki, əgər biz proktoloqa və yaxud cərraha müraciət edəcəksə də hökmən bizə əməliyyat təyin olunacaq. Bu, yanlış bir anlayışdır. Əlbəttə ki, ilkin mərhələdə xəstə müraciət etdikdə bu zaman əlbəttə ki, bura konservativ dərman müalicəsi təyin olunur. İləri dərəcədə olduqda biz məcbur qalırıq, söhbət hal-hazırda babasildən gedir, məcbur qalıb biz artıq əməliyyat təyin etməli oluruq. Yəni ki, hər xəstəyə əməliyyat təyin olunmur. Xəstələrin çoxu əsasən ondan qorxurlar ki, bizə əməliyyat təyin olunacaq. Aydındır. Buna görə də müraciətlər gecikir. Bəli. Və daha çox rast gəldiyimiz proktoloji xəstəliklər sırasında belə başlaşdım ki, babasil və anal çat var. Yaranma səbəbi nədir bu xəstəliklərin və bir xəstə necə başa düşsün ki, başa düşə bilər? Yəni, hansı şikayətlər varsa, artıq bu siqnal simptomdur ki, həkimə getmək lazımdır. İlk növbədə babasil nədir? O haqda məlumat vermək istəyirəm. Babasil damar yastıqçıqlarından, əzələ liflərindən və toxuma liflərindən təşkil olunmuş bir yastıqçıqdır. Bunun əmələ gəlmə səbəbləri müxtəlifdir. Ən böyük səbəbi bunun əmələ gəlmə səbəbi qəbizlikdir. Və xəstə müraciət edir və anamnez toplayarkən deyir ki, məndə qəbizlik var. Hər xəstəyə qəbizlik biz deyə bilmirik. Çünki burada xüsusi kriterlər var. Əgər bu kriterlərin ikisi varsa da və 3 aydan çox davam edirsə də, bu zaman xəstəyə qəbizlik simptomları, qəbizlik var deyə biz diaqnoz qoymuş oluruq. Hansı kriteriyalar bu? Roma kriterlərdəki burada həftədə 2 dəfədən az bayıra çıxmaq, nəcisin həddən artıq çox sərt olması, yardım vasitəsilə bayıra çıxmaq, işlədicilərsiz bayıra çıxmamaq, bunları nəzərə alaraq və bunların əgər 3 aydan çox davam edirsə də artıq xəstəyə qəbizlik diaqnozu qoymuş oluruq. Qəbizliyin əmələ gəlməsinin səbəbləri müxtəlifdir. Onlar qidalanma ilə bağlı ola bilər, bağırsaqla bağlı problemlər ola bilər, digər endokrinoloji, sinir sistemi pozğunluqları, içdikləri dərmanlarla bağlı olaraq qəbizlik müşahidə olunur. Digər ən əsas simptomlardan biri ishal hallarının olmasıdır. Tez-tez ishal hallarının olması, oturma həyat tərzi, ağır fiziki işliyin olması, həddən artıq çox obezitə, yəni ki, qarın boşluğunda təzyiqin artması, hamiləlikdə xüsusilə müşahidə olunur. Hamiləliyin üzərində xüsusilə dayanmaq istəyirəm ki, hamiləlikdə döl inkişaf etdikcə uşaqlıq kiçik çanağı sıxır. Bunun nəticəsində babasil düyünləri daha da varsa da bunlar daha da böyüyürlər. İkinci trimestrindən etibarən progesteronun miqdarı artır. Bunlar da damar keçiricinin artmasına təmin edirlər və mexaniki olaraq sol tərəfdən bağırsaq uşaqlıq sıxdığından dolayı olaraq qəbizlik inkişaf etmiş olur. Bu da ki, artıq olan problemləri daha da kəskinləşməsinə xüsusilə gətirib çıxartmış olur. Simptomlar ən əsas simptomlardan biri xəstədə qanama müşahidə olunur. Və xəstələrin ən çox verdiyi suallardan biri olur ki, bəs babasil düyünləri sonra bədxəstəli törəməyə çevrilirmi? Babasil düyünləri bədxəstəli törəməyə çevrilmir. Amma bir nüansı qeyd etmək istəyirəm ki, istər düz bağırsaq törəməsində, istər babasildə ən əsas simptomlardan biri qanamadır. Məndə qanama var, mən bunu babasil hesab edirəm deyə yan keçmək lazım deyil. Qanama təkcə düz bağırsaqda babasilin törəmənin simptomları deyil. Eyni zamanda kronun, qeyri-spesifik xoralı kolitin, polipin əlamətləri olur. Ona görə əgər sizdə qanama varsa da məndə babasil deyib yan keçməyin. Yəni bu daha ciddi xəstəliklərdən birinin simptomu kimi müşahidə oluna bilər. Yəni qan gördüksə mütləq həkimə müraciət etmək lazımdır. Bəli, həkimə müraciət etmək lazımdır. Daha gecikmiş mərhələdə daha ciddi problemlər yaşanmış olur və ona görə digər ən böyük simptomlardan biri ağrının müşahidə olmasıdır. Ağrı nə zaman müşahidə olunur? Xüsusilə xarici babasil düyünlərində əgər tromb əmələ gəlirsə də bu zaman xəstədə ağrı müşahidə olunur. Normalda babasil düyünlərində nə qədər inkişaf etsələr də bunlarda qanama əsas şikayəti olur. Diskomfort, qaşınmanın olması, alt paltarının islanması müşahidə olunur, yəni selin ifraz edilməsinə bağlı olaraq. Amma ki, dəhşətli dərəcədə olan ağrı sırf xarici babasil düyünlərinin tromblaşması zamanı müşahidə olunur. Yəni biz babasil deyəndə düz bağırsağın venalarının varikoz genişlənməsini nəzərə tuturuq. Necə ki, bizim ayaqlarımızda bəzən olur ki, biz bu varikoz genişlənməni müşahidə edirik. Həmçinin də bu problem düz bağırsaqda baş verəndə bunun adı olur babasil. Hər babasil əməliyyat olunmalıdırmı? Belə bir sual yaranır. Hər babasil əməliyyat olunmamalıdır. İlk növbədə diaqnoz qoyulmalıdır və
dərəcəsi təyin olunmalıdır. Və xəstə telefonla zəng eləyir qəbula yazılmaq üçün. Doktor, mən sizin qəbula yazılmaq istəyirəm. Mən necə gəlməliyim? İmalə olunum gəlim, hər hansı bir işlədici dərman içim gəlim və yaxud ac qarına və yaxud yemək yeyim gəlim. İlk növbədə onu demək istəyirəm ki, normal yemək yeyib gəlsinlər və gələrkən heç bir imaləyə işlədici dərman preparatlarına ehtiyac yoxdur. Müayinə anaskopla aparılır. İlk tam ağrısızdır. Keydici geldən istifadəli tam ağrısız bir müayinə üsuludur. İlk 5 sm-də hər hansı bir patologiya, yəni varmı, yoxmu biz aydınlaşdırırıq. Burada yəni biz polipi görürük, anal çatı görürük. Əgər patologiya varsa əlbəttə ki, hər hansı bir yaralar, eroziyalar varmı, bunları müşahidə edirik. Əgər burada yəni heç bir patologiya yoxdursa da, amma xəstənin digər verdiyi bir sual olur ki, əsas babasil xəstələri verirlər ki, bəs mənə kolonoskopiya lazımdırmı? Hər babasil olan xəstəyə də kolonoskopiya təyin olunmur. Bunun əsas göstərişi nədən ibarətdir? Yaş əsas kriteri daşıyır bizdə. 45 yaşın olan bütün üstü xəstələr kolonoskopiyadan keçməlidirlər. Kolonoskopiya nədir? Yoğun bağırsağın digər segmentlərinin, eyni zamanda nazik bağırsağın terminal hissəsini bizə tam aydınlaşdırılmış vəziyyətdə görüntüləndirir bizə. Və əgər xəstənin anamnezində, yaxınlarında törəmə və yaxud polip varsa da, artıq biz burada yaşa baxmırıq. Bu zaman 45 yaşın altında olan xəstələrə də kolonoskopiya təyin edilir. Artıq diaqnozumuz qoyulandan sonra birinci, ikinci dərəcəli babasil düyünləri, hətta üçüncü dərəcəli babasil düyünləri belə konservativ müalicə təyin olunur. Xəstə deyir ki, bəs mən dəfələrcə müalicə almışam. Soruşursan ki, yəni ki, doktor qəbulunda mı olmuşsunuz? Deyir, xeyr, qonşum mənə dərman təklif etdi və yaxud mən apteka getdim, aptekdən şam aldım. Yəni, bunlar sadəcə vaxt itkisidir. Sadəcə simptomları aradan götürürlər, amma ki, problem arada qalır, yəni problem qalır, aradan götürülmür. Bunun üçün, yəni, vaxtında müalicə olunsa, normal kompleks müalicə olunsa, heç bir xəstə sonraki mərhələdə əməliyyata qədər gedib çıxmır. Əməliyyatı biz nə zaman icra edirik? Yəni, belə çıxır ki, tez geçsək həkimə, bu babasının 3-cü, 4-cü dərəcəyə gəlməsinin qarşısını almış oluruq. Elə mi? Bəli, bəli. Almış oluruq. Yoxsa istənilən halda gələcək o mərhələyə? Yox, onu yaradan həm qarşısını almış oluruq, həm onu yaradan risk faktorlarının qarşısını almış oluruqsa da xəstə heç vaxt əməliyyata gəlib çıxmır. Yəni, o mərhələyə doğru gəlib çıxmır orada. Biz yalnız üçüncü dərəcədə baxılır. Əgər xəstədə heç bir narahatçılıq yoxdursa da, qanama yoxdursa da, ağrı yoxdursa da, sadəcə özünü gözləmək şərtindən konservativ müalicə fonunda xəstənin dinamiki müşahidə altında saxlayırıq. Yox, əgər xəstə belə üçüncü dərəcədə belə daimədən 2 kurs, 3 kurs aparılan müalicələrə rəğmən burada müalicə effekt vermirsə də, o zaman xəstəyə əməliyyat təyin etmiş oluruq. Bəli, gəlir xəstə 4-cü dərəcədə, xarici və daxili babasil düyünləri tromblaşıb, xəstə müayinəyə gələrkən otura bilmir, o zaman artıq heç bir dərmə müalicəsindən söhbət getməz, xəstəni birbaşa cərrahi müdaxiləyə yəni yönəltmiş oluruq. Əməliyyat necə? Çünki babasil əməliyyatları illər öncə bilirəm ki, çox çətin əməliyyat hesab olunurdu. Əməliyyatdan sonra bərpa uzun müddət idi. Müasir tibb bilir ki, çox inkişaf edib. Bugün müasir dövrdə necədir vəziyyət? Deməli, tip inkişaf etdikcə artıq daha az travmatik, minimal invaziv cərrahi müdaxilələrdən istifadə edirik. Üçüncü, dördüncü dərəcəli babasil düyünlərində, daxili babasil düyünlərində artıq lazer hemoroidektomiyası icra olunur. Lazer hemoroidektomiyasının açıq üsulla aparılan hemoroidektomiyadan bir çox fərqləri var. Əsas odur ki, xəstə səhər əməliyyat olunur, axşam evə yazılır. Bu qədər rahat. Bəli, rahat olur. Narkoz artıq ümumi narkoz və ya spinal narkoz xəstəyə təyin edilmir. Tam vena daxili yüngül anesteziya altında aparılır. Əməliyyatdan sonraki dövr, reabilitasiya dövrü daha qısa olur. Ən çox verilən suallardan da biri olur ki, mənim əməliyyatım neçə dəqiqə çəkir? Bu da ki, əlbəttə ki, düyünün sayından asılıdır, mərhələsindən asılıdır. 15 maksimum 20 dəqiqə çəkir. Və xəstənin reabilitasiya dövrü, ağrının demək olar ki, olmaması, işə 2-3 gün ərzində tam iş şəraitinə qayıtması müşahidə olunur. Və burada ən əsas nədir? Xəstə əməliyyatdan sonraki dövrdə özünə qulluq etməlidir. Burada daha çox məsuliyyət həkimdən çox xəstənin üzərinə düşmüş olur. Bu qulluq haqqında danışarıq. Mən istəyirəm, Modern Hospital elanları var. Bu elanları tamaşaçıların nəzərinə çatdırın. Belə ki, Modern Hospital'a müraciət etmək istəyən dəyərli izləyicilər, ekranda qeyd olunan promo kodlu klinikaya yaxınlaşın. Bütün xidmətləri 10% güzəşt əldə edin. MH-100. Digər elan isə hal-hazırda qeyd edəcəyimiz məlumat özəlliklə xanımlara aiddir. Belə ki,
Modern Hospital Instagram səhifəsində mart ayına özəl olaraq xanımlar üçün müsabiqə elan edib. Müsabiqə həm plastik cərrahi əməliyyatlarına, həm də kök hüceyrə prosedurlarına şamil olunur. Hal-hazırda aktiv olub müsabiqədə iştirak edərək tam ödənişsiz plastik əməliyyat, tam ödənişsiz kök hüceyrə proseduru əldə etmək imkanınız var. Modern Hospital Instagram səhifəsində daxil olun və ya əlaqə nömrəsinə zəng vurub ətraflı məlumat ala bilərsiniz. Instagram səhifəsi Modern alt xətt Hospital. Telefon nömrəsi 072-295-0949 və ya ümumi zəng mərkəzi 012-949-dur. Elə qonağımız da Modern Hospital'ın cərrah proktoloqu Dr. Elgina Səlimova studiyamızdadır. Biz bugün sıx rast gəlinən babasil və anal çat xəstəliyindən danışırıq. Ümumiyyətlə, pandemiya dövründə biz bir çoxlarımız evə qapandıq, onlayn iş, bu oturaq həyat tərzi daha çox oldu və təbii ki, bu problemlər yəqin ki, biraz daha artdı. Siz reabilitasiyadan danışdınız ki, əməliyyatdan sonra xəstənin özünə qulluğu. Bu nədən ibarətdir? Əməliyyatdan sonra qulluq nədən ibarətdir? İlk növbədə gigiyenik qaydalara düzgün riayət olunmalıdır. Əməliyyatdan sonrakı dövrdə xəstələrə sıcaq banyolar hökmən tövsiyə olunur. İlk növbədə istibanlar hökmən qida tərzinə fikir verməlidir. Yəni, babasilə əmələ gətirən ən böyük səbəblərdən biri qəbizlikdir. Qəbizliyin qarşısına alınmalıdır. Qida faktorlarına fikir verməlidir. Daha çox meyvə, tərəvəzlərdən istifadə etməlidir. Bul bitki lifli qidalardan istifadə etməlidir. Bəli, qəbizliyin qarşısına alınmalıdır. Liflərin tərkibində, nə qədər lifin tərkibində çilloza çoxsa da bağırsaq peristaltikası o qədər daha çox almış olur. Bunun nəticəsində qəbizliyin qarşısı alınmış olur. Eyni zamanda xəstələr aktiv nə qədər də olmasa yüngül fiziki hərəkətlər etməlidirlər. Ən azından yüngül piyada yürüş həyata keçirməlidirlər ki, bağırsağın peristaltikası olsun. Bizdə əməliyyatdan sonrakı dövrdə əsas məqsəd qəbizlik hallarının olmamasıdır. Məlum yara nahiyəsinin sağalması üçün xəstə yumşaq böyük bayıra getməlidir. Və hamiləlikdən sonra da bu problemlər kəskinləşir. Siz biraz əvvəl də qeyd elədiniz. Hamiləlik dövründə qadınlara nəyə diqqət yetirməlidir və hamiləlikdən sonra yaranan proktoloji problemlər? İlk növbədə nəyə diqqət etməliyik? Bütün xanımlarımıza yəni buradan səslənirəm ki, əgər biz hamiləlik planlayırıqsa da və bu şikayətlər bizdə varsa da ilk öncə həkimə müraciət edib hamiləlikdən öncə müalicə kursu almaq tövsiyə olunur. Yox, əgər müraciət edilməyibsə də, yəni hamiləlik dövründə kəskinləşmə müşahidə olunsa da xəstəyə ilk növbədə dediyim kimi konservativ müalicə təyin olunur. Amma burada istifadə olunan venotonik preparatlar baxmayaraq ki, anatasiyasında və heyvanlar üzərində aparılan təcrübələrdə heç bir əks göstəriş yoxdur. Çox zaman biz hamilələrə venotonik preparatlar təyin etmirik. Yardımcı olaraq isti vannalar, mazlardan, kremlərdən təyin edirik. Xüsusilə yəni ki, əgər bu apardığımız müalicə heç bir effekt vermirsə də məcbur qalıb, düzdür bu xoşa gəlməz bir haldır, minimal da olsa müxtəlif cərrahi müdaxilələrə müraciət etməli oluruq. Bu zaman narkozsuz, çox zaman yerli keyitmə altında minimal invaziv müdaxilələr həyata keçiririk ki, ən azından hamiləliyin sonlandırılmasına qədər xəstədə bu şikayətlər olmur. Bəzən elə mərhələ olur ki, məsəl üçün 4-cü dərəcəli xarici və tromblaşmış babasil düyünləri olan xəstələrdə hətta təbii doğuşa yox, keysəriyyə belə məsləhət görülür ki, çünki məlum doğuş zamanı gücəmələr bunların daha da kəskinləşməsinə gətirib çıxardır. Laktasiya, yəni hamiləlikdən sonrakı dövrdə, süd vermə dövründə qismən işimiz yüngülləşmiş olur. Bəzi artıq preparatları biz rahat vəziyyətdə yəni verə bilirik pasientlərimizə, amma yenə nəzərə alırıq ki, xəstə təzə doğuş keçirib və yaxud təzə keysəriyyə əməliyyatı olur, kiçik südəmər bir övladı var. Bununla yanaşı əməliyyatdan sonrakı dövr ona çətin olmasın deyə yenə dediyim kimi konservativ müalicəyə daha çox üstünlük veririk. Amma lap ağır hallarda məcbur cərrahi müdaxiləni həyata keçirmiş olur. Bəs 40 yaş üzəri xanımlarda daha çox hansı proktoloji problemləri görürsünüz? 40 yaş üzəri xanımlarımızda ən çox xəstə gəlir yanımıza. Məsəl üçün, mən böyük bayıra gedirəm, mənim yandırmam var, göynəməm var. Tipik çat şikayətləridir, ağrı şikayətləri müşahidə olunur. Amma bunun altında yatan səbəbi araşdıranda sonra xəstə deyir ki, doktor, mən deməyə utanıram, amma mən böyük bayıra gedəndə tam boşalmıram. Və yaxud uşaqlıq yoluna barmaqla müdaxilə edib elə böyük bayıra gedirəm. Yandan əzələləri basaraq böyük bayıra ilə gedirəm. Yoxsa gərək mən gün ərzində 4-5 dəfə böyük bayıra gedəm. Və hər dəfə gedərkən tam boşalmama hissi müşahidə olunur. Xəstə əslində yanımıza babasil və yaxud anal çat şikayəti ilə gəlmiş olur. Amma xəstənin müayinə zamanı rektasil, yəni düz bağırsağın ön divarının sallanması müşahidə olunur.
Bu nəyə görə baş verir? Xüsusilə ağır doğuş keçirmiş qadınlarda. Yəni doğuşun sayı çox olan qadınlarda və yaxud ağır idmanla məşğul olan, ağır idmanla bəli əlbəttə ki məşğul olanlarda, ağır fiziki iş görən xanımlarda doğuş zamanı forsepslərdən istifadə olunduqda köklüyün özü, yəni ki kiçik çanaq əzələlərinin zəifləməsinə gətirib çıxardı. Bu kiçik çanaqda yerləşən bağ aparatının zəifləməsinə gətirib çıxardı. Və bunun fonunda uşaqlıqla yolu ilə düz bağırsaq arasında olan nazik patsanın getdikcə bağların getdikcə zəifləməsi gətirib çıxarılır və müayinə zamanı xəstə adi güc verdikdə uşaqlıq yolunda böyük bir şişkinliyin əllənməsi yəni görsənir və xəstə ilk növbədə düşünür ki, babasildir. Amma müayinə zamanı aydın olur ki, babasil deyil, yəni düz bağırsağın ön divarının uşaqlığa doğru sallanması, uşaqlıq yoluna doğru sallanması müşahidə olunur. Və bunun nəticəsində bu əsas deməli babasilin və 40 yaşdan yuxarı xəstələrdə anal çatın əmələ gəlməsinə ən böyük səbəblərdən biri olur. Yəni kisə şəklində daima nəcis gəlib orada toplanır və nəcisin ilk porsasının quruluğu olur. Quruluğu olduqda nəcisin ilk porsası bərk olur və gəlir selikli qişanın cırılmasına, yəni anal çatın əmələ gəlməsinə səbəb olur. Hı-hı. Və xəstə müraciət edirkən kəskin ağrıların olmasına müraciət edir. Ağrının əsas olmasının səbəbi isə burada daxili sfinkter əzələsinin spazmının olmasıdır. Rektatsiyələ aid olan, yəni şikayətlər nədən ibarətdir? Həm uşaqlıq yoluna aid olan şikayətlər var, həm düz bağırsağa aid olan şikayətlər var. Yəni uşaqlıq yoluna aid olan əsas şikayət uşaqlıq yolunda bir qabarıqlığın, şişkinliyin əllənməsidir. Düz bağırsağa və cinsi əlaqə zamanı hava qabarcıqlarının çıxmasıdır. Bu, yəni daha çox doğuş travmasıdır və yaxud aralıqda doğuş zamanı kəsilən kəsik və onun normal tikilməməsi nəticəsində müşahidə olunur. Düz bağırsaqda isə olan ən böyük simptomlar nədən ibarətdir? Nəcisin ilk porsasının bərk olması, bayıra çıxarkən tam boşalmama, nəcisin parça-parça çıxması ən çox müşahidə olunur və uzun müddətli tualetdə gücənmələr. Bu gücənmələr də əlbəttə ki, babasilin əmələ gəlməsinə səbəb olur. Və biz xəstəni müalicə edərkən ilk növbədə hər iki problemin eyni vaxtdan aradan qaldırılmasını təklif edirik. Çünki yəni bunu yaradan səbəb əgər rektaseldirsə də, düz bağırsağın ön divarının sallanmasıdırsa da, biz nə qədər məsəl üçün babasili və yaxud anal çatı müalicə etsək də yaradan səbəb qaldığından dolayı olaraq bu problemlər keçmir. Və xəstə 3-4 aydan bir təkrari olaraq yenidən müraciət edir ki, bəs mənim problemim qalmış olur. Rektaselin müayinəsi adi ginekoloji stolda müayinə zamanı tam aşkar edilir. Barmaqla düz bağırsaqda baxdıqda önə doğru kisə şəklində qabarması müşahidə olunur. Müalicəsinə gəldikdə onların dərəcələri var. Dərəcələri, yəni ki, birinci, ikinci dərəcəli, xüsusilə yeni doğum keçirən xanımlara YouTube-dan da izləyə bilərlər. Kegel hərəkətləri deyilən hərəkətlər var. Bu hərəkətlər kiçik çanaqda yerləşən əzəllərin möhkəmləndirilməsi üçün aparılır. Xüsusilə hərəkətlərdir ki, hansı ki sfinkter açılır, boşalır və bunun nəticəsində əzələnin presi yaranmış olur və daha da möhkəmlənməsinə gətirib çıxardır. Amma artıq 3-cü və 4-cü dərəcəli rektasel varsa da, yəni 50 yaşın, 60 yaşın üzərində xanımlar gəlirlər, ayaqlarının arasında bağırsağın sallanması müşahidə olunur. Yəni ki, əslində çox böyük diskomfort verirlər, amma utandıqlarından belə müraciət etmirlər. Artıq bu mərhələdə xəstəyə cərrahi müdaxilə aparılır. Müdaxilə narkoz altında aparılmış olur. Yəni ümumi və yaxud spinal beldən verilən narkoz artıq xəstənin və anesteziologun öz seçiminə buraxılmış olur. Burada əməliyyat özü çətin bir əməliyyat deyil. Xəstədə demək olar ki, heç bir ağrı hiss eləmir. Sadəcə oturmada müəyyən məhdudiyyətlər həyata keçirilir. Çünki məlum biz bağları təkrar bərpa edirik və oturmaq o qədər çox məsləhət deyil. Qalıcılığı nə qədərdir bu əməliyyatın? Əməliyyatın qalıcılığı geri dönmə ehtimalı. Əgər xəstə çox ağır fiziki işlə məşğul olmursa, ömrünün sonuna qədər qalıcılığı var. Yəni bu da elə arasında desək bir yırtıqdır, qırıcadır. Elə deyilmi? Sadəcə əslində necə gedir? Düz bağırsağın uşaqlıq yoluna doğru yırtılması bir yırtıqdır. Düz bağırsaq uşaqlıq boyudur. Uşaqlığa doğru gedir. Uşaqlıq yoluna doğru yırtılır. Aydındır. Bu da nəticədə qeyd etdiyiniz şikayətləri yaradır. Bəli. Əməliyyat nə qədər davam edir? Əməliyyatın rektasiyanın müddəti maksimal 20-25 dəqiqə çəkir. Əlbəttə ki, əməliyyatın ağırlığından da asılıdır. Məsəl üçün, irəli yaş dövrlərdə artıq bərpa eləyən toxumalar həddən artıq çox zəif olduğundan dolayı olaraq bir yarım saat 40 dəqiqə müddətində olur. Əməliyyatdan sonrakı dövrdə xəstə istədiyi qədər gəzə bilər, uzana bilər, heç bir problemi yoxdur. Oturmaq olmaz. Oturmaq müəyyən müddət oturmaq olar, amma yan budu üstündə daha çox oturmaq tövsiyə edilir. Amma ki, tam oturmaq 3 həftədən sonra daha
daha çox məsləhət görülür tam oturmağa. Və bu problemi aradan qaldırıldıqdan sonra rahat vəziyyətdə çat da babasil problemləri də həll olunur. Bəzən olur ki, babasil də və yaxud anal çat da bu mərhələdə həddən artıq çox inkişaf etmiş mərhələdə olur. Məsəl üçün, çat xroniki mərhələdə olur. Artıq xroniki mərhələdə heç bir müalicəyə tabi olmadığından dolayı olaraq məcbur rektasil və yaxud anal çat bərabər elə etmək mümkündür və yaxud babasillə irəli evlədə olduqda rektasillə bərabər icra edirik hərəkə əməliyyatı. Aydındır. Bu reabilitasiya dövründə bəs qulluq necə olmalıdır ki, nəticə yaxşı olsun? Qulluq necə olmalıdır? İlk növbədə əməliyyatdan sonraki dövrdə dediyim kimi məlhəmlərdən, mazlardan istifadə olunur. Ehtiyac olar ki, xüsusilə əgər ağır dərəcəli, yəni 4-cü dərəcəli babasil düyünlüsə də, biz burada artıq xarici və daxili babasillər yanaşıdırsa da, biz burada rektasillisə də, eyni zamanda aparırıqsa da, məsəl üçün, biz orada əgər lazerdən istifadə etməmişiksə də, adi xüsusi bir qayçıdır, günlük dildə desək, özü kəsib, özü yandırar, liqaşur deyilən bir aparatla həyata keçiririk. Burada ağrı müşahidə olunur. Yəni, düzdür, kotor vasitəsilə aparılan açıq əməliyyatdan fərqli olaraq burada ağrı nisbətən az olur. Amma yenə də ağrı olur və burada əsas məqsəd nədən ibarətdir? Xəstə böyük bayra getməmişdən öncə ağrı kəsici həblərdənmi, şamlardanmı, iynədən hökmən istifadə etməlidir. Qidasına fikir verməlidir ki, qəbizlik müşahidə olunmasın. Vaxtı-vaxtında isti vannalarda oturmalı. Eyni zamanda mazlardan istifadə edərək daxildə, yəni bağırsaqdan söhbət gedir, yaranın sağalmasını təmin etməlidir. Sağalma sürəci, yəni yaranın baxmasından asılı olaraq bir həftədən bir aya qədər, yəni çəkə bilər. Əlbəttə ki, bu xəstənin özünün yaraya necə baxmasından asılıdır. Bəs bağırsağın fəaliyyəti, yəni burada qidalanma bu dövrdə sulu durumu olur, yoxsa bu lifli qidalara daha mı çox üstünlük versinlər? Bu dönəmdə əsas nədən istifadə edirik? İlk bir həftə ərzində daha çox sulu yeməklər istifadə edirik, müxtəlif sıyıqlardan, bol meyvə, üzüm və nar heyvə çıxmaq şərtindən bol meyvələrdən istifadə olunması, tərəvəz salatlarından, xüsusilə tərəvəz salatlarından çiğ vəziyyətdə daha çox yeyilməsini tövsiyə edirik. Üstünə zeytun yağından istifadə etsinlər ki, bağırsağın peristaltikası daha çox artmış olsun. Eyni zamanda sıyıqlardan, qatıqdan, yoğurtdan ilk bir həftədə bunu daha çox yeməyi tövsiyə edirik. İkinci, üçüncü həftədə artıq normal suda, buxarda bişmiş, sobada bişmiş yeməklər tövsiyə olunur. Mən açığa öz xəstələrimə çörəyi təxminən bir həftədə, bir aydan sonra yeməyi tövsiyə edirəm. Bu müddət ərzində xəstələrimin çoxunun çəki azalırlar. İki dovşan vurmuş olurlar. Və mən istəyirəm ki, Elmin xan, biz bir də qadın proktoloji mərkəziniz haqqında danışaq. Çünki Modern Hospitalda belə bir mərkəz var. Və artıq qadınlar məncə utanmadan, çəkinmədən öz şikayətlərini gəlib proktoloqa deyə bilirlər bu mərkəzdə. Mərkəzinizin özəlliyi nədən ibarətdir? Hansı xidmətlər göstərirsiniz? Bu haqda da xahiş edirəm, biraz məlumat verin. Deməli, qadın proktologiya mərkəzi Modern Hospitalda artıq bayağı bir uzun müddətli fəaliyyət göstərir. Özəlliyimiz nədən ibarətdir? Ancaq qadınlardır xəstələrimiz. Ancaq yox, xəstələrimiz, kişi xəstələrimiz də olur. Yəni biz kişi xəstələrinə də baxırıq. Qadınlar çox zaman utanırlar. Bəs anesteziyoloq, narkoz verən həkim biz kişidirmi, qadındırmı? Yəni burada bütün tam komanda olaraq qadınlardan ibarətdir. Narkoz verən həkimimiz də qadındır, anestezistkamız, yəni ki, tibb bacımız, əməliyyat heyəti bütöv olaraq, yəni qadınlardan ibarətdir. Əgər xanım xəstə əməliyyat stolunda artıq əməliyyat otağına girirsə də artıq o qapıdan yəni kişi cinsinə heç kəs içəri buraxılmır. Yalnız ekip olaraq qadınlardan ibarətdir. Yəni tam rahat, utanmadan yəni əməliyyatını həyata keçirə bilərlər xanımlar. Və müasir proktologiyanın deyək ki, biz görürük bütün sahələrdə yeniliklər var. Lazerlə qısa müddətdə müəyyən cihazlar var. Proktologiyada necə? Bu inkişaf var mı? Yəni proktologiyada bu inkişaf son illərdə xüsusilə müəyyən şirkətlərin adını çəkmirik. Lazerlər Azərbaycana gətiriblər. Bu lazer vasitəsilə bizim də işimiz yüngülləşib, eyni zamanda xəstələrin də əməliyyatdan sonrakı reabilitasiya dövrü daha da rahatlanır. Aha, lazer nə? Kəsik mi lazer aparılır, yoxsa yox, nədir? Yox, kəsik aparılmır. Lazer çox incə ucluqlu bir saç naziklikdə olan daxili babasil düyünlərinin içərisində çox incə ucluqlu bir saç naziklikdə bir kiçik bir yara nahiyəsi olur. Oradan salınır və damarlar koagulyasiya olunur. Və digər bunun əsas məqsədi patoloji toxumaya təsir göstərmək. Yəni belə dedi, o babasil belə yığılır. Bəli, gözümüzün önündə o böyük olan bir şişkinlikdən heç bir əlamət qalmır.
1-2 saniye içərisində tamamen yığılmış olur. Damarlar koagulasiya olunur orada. Biz necə ki, ayaq damarlarında skleroterapiya eləyirlər, gözümüzün önündə o görüntü yox olur. Eləcə də daxili babasillərdə. Daxili babasillər. Yani, çox heyif ki, xarici babasillərə də bunu aparırıq. Amma ki, xarici babasil düyünlərində içərisindəki damar yumaqcıqları yığılsa da dəri hissəcikləri orada qalmış olur və bəzən xəstələri bunlar narahat olurlar estetik olaraq. Bunu da 3 aydan sonra artıq əgər xəstələr bunu narahat edirsə də yerli keytmə altında ambulator şəraitində kəsib götürülür. Yəni bunun özəlliyi sadəcə damarları yandırıb götürməkdən ibarətdir. Bir də lazerin əsas özəlliyi nədən ibarətdir? Həddən artıq çox yanaşı xəstəlikləri olan, məsəl üçün ağır ürək damar xəstəlikləri olan, dializdə olan xəstələr üçün çox böyük, yəni ki, avantajdır bu. Məsəl üçün bu yaxınlarda dializ olan bir xəstəni 4-cü dərəcəli əməliyyat etdik. Dializli xəstələrdə daima bunlar giparin istifadə etdiyindən dolayı açıq əməliyyat, bəli, qanamalar çox olur. Açıq əməliyyat məsləhət deyil. Amma lazerlə olan əməliyyatlarda yəni çox gözəl nəticə alırıq və xüsusilə dərmanlar təyin edirik ki, əməliyyatdan sonraki dövrdə bu xəstələrdə qanama olmasın. Lazerdə yüngül sadəcə ödəm müşahidə oluna bilər. O da bir həftə ərzində dərmanlarla, şamlarla ödəmin çəkilməsi olur. Yəni yüngül diskomfort hiss edirlər xəstələr. Cüzi ağrı, yəni açıq əməliyyatla müqayisədə ağrı həddən artıq demək olar ki, cüzi olur və xəstə tam normal, yəni iş fəaliyyətinə qayıtmış olur 1-2 gün içərisində. Aydındır. Dostlar, mən elanı nəzərinizə çatdırın Modern Hospitalla bağlı. Belə ki, Modern Hospital müraciət etmək istəyən izləyicilər ekranda gördüyünüz nömrələrə, daha doğrusu promo kodla klinikaya müraciət edin və 10% endirim əldə edin bütün xidmətlərə. Promo kod MHULDUZ100. Digər elanımız isə qadın xanım izləyicilərimizə aiddir. Belə ki, Modern Hospital Instagram səhifəsində mart ayına özəl olaraq xanımlar üçün müsabiqə elan olunub. Müsabiqə həm plastik cərrahi əməliyyatlarına, həm də kök hüceyrə prosedurlarına şamil olunur. Hal-hazırda aktiv olun, müsabiqədə iştirak edin. Tam ödənişsiz plastik əməliyyat və ya tam ödənişsiz kök hüceyrə proseduru əldə etmək imkanı qazanın. Modern Hospital'ın Instagram səhifəsinə daxil olun və o əlaqə və ya əlaqə nömrəsi verəcəm. Ona zəng edin, ətraflı məlumatı alın. Instagram səhifəsi Modern alt xətt Hospital, əlaqə nömrəsi 070-295-0949 və ya ümumi zəng mərkəzi 012-949. Bizim neçə dəqiqə vaxtımız qalıb? 3 dəqiqə vaxtımız qalıb. Və qonağımız da Modern Hospital'ın cərrah proktoloqu doktor Elvina Səlimova studiyamızdadır və biz qadınların proktoloji problemlərindən danışırıq. Proktoloji problemlərin yaranmasında genetik faktor nə qədər rol oynayır? Yoxsa bu sırf həyat tərzindəki problemlərə bağlı olan bir məsələdir? Burada həm genetik faktorun çox böyük önəmi var. Məsəl üçün, xəstə gəlir ki, bəs mənim valideynlərim dolub, xalam dolub, bibim dolub, bizdə də var. Yəni ki, damar keçiriciliyi yüksəkdirsə də, yəni ki, varikoz olan xəstədə gemoroid da müşahidə olunur, babasil də müşahidə olunur. Çünki bu da düz bağırsaq venalarının varikoz genişlənməsidir. Burada genetik faktor da çox böyük önəm daşıyır, amma əsas faktor isə onu yaradan səbəblərdir. Dediyim kimi, oturaq həyat tərzinin olması, ağır fiziki iş, qəbizlik, ishal hallarının olması. Bəs qadınların tütün məhsullarından istifadə etməsi necə təsir edir bağırsağımıza? Qadınların tütün məhsullarından istifadə etməsi daha çox spirtli içkilər daha çox təsir göstərirlər. Çünki qıcıqlandırırlar. Və qıcıqlandırıldığından dolayı olaraq xəstənin özü deyir ki, bəs mən spirtli içki içdim, mən bilirəm nədən bu vəziyyətə düşdüm. Mən spirtli içki içdim və yaxud acılı, baharatlı qidalar yedim və bundan sonra bu şikayətlər məndə kəskinləşdi. Tütünün o qədər indi burdan deyəcəm düşünəcəklər ki, yəni ki, siqaret məhsulları çəkməkdə bir ziyan yox. Tütün məhsulları bizə ziyanlıdır, amma babasiləri o qədər çox qıcıqlandırmırlar. Burada daha çox bizi qıcıqlandıran spirtli içkilər və həddən artıq çox acılı və baharatlı qidaların olmasıdır. Aydındır. Onda belə çıxır ki, spirtli içkilər qəbizlik problemini biraz daha dərinləşdirir. Bəli, dərinləşdirir və daha çox proktitin yaranmasına, düz bağırsağın iltihabının yaranmasına təsir göstərirlər. İltihablı nahiyədə də babasil düyünləri daha tez yaranır və daha çox qıcıqlanmaya səbəb olurlar. Həmçinin, məsəl üçün, iltihablı nahiyədə anal çatın, yəni yaranması daha tez müşahidə olunur. Çünki yüngül bir travma silikli qişanın cırılmasına gətirib çıxardır. Aydındır. Mən təşəkkür edirəm. İstənilən halda biz insanları zərərli vərdişlərdən uzaq durmağa çağırırıq. Xüsusilə də qadınlar
əgər tütün məhsullarından istifadə edirlərsə, spirtli içkilərdən istifadə edirlərsə, bu gələcəkdə dünyaya gələcək körpənin də sağlamlığını birbaşa təhlükə altına atır. Biz isə qadının əsas funksiyalarından biri sağlam nəsil yetişdirmək. Sağlam nəsil yetişdirməkdir. Təbii ki, özünə baxmayan bir qadın bu nəsli də yetişdirə bilməyəcək. Bizim bir təbliğat xarakterli bir müraciətimiz də var tamaşaçılarımıza, gənclərimizə xüsusilə müraciət etmək istəyirəm. İndi bilmirəm bizi nə qədər gənc izləyir, amma valideynlər ən azından izləyir və bu mövzuda gözü açıq olmağa çağırıram. Çünki cangüdən olaraq bu təbliğatı aparmaq bizim də borcumuzdur. Əziz gənclər, ağ ölüm olan narkomaniyanın qurbanına çevrilməyin. Məhz siz bizim sağlam cəmiyyətimizin təməl daşısınız və sağlam gələcəyiniz, sağlam ailəniz və sağlam övladlarınız üçün özünüzü qoruyun. Və unutmayın ki, yəni ad üzərindədir bu ağ ölümdür və gəlin hamımız birlikdə narkomaniyaya yox deyək və bütün zərərli vərdişlərdən uzaq duraraq sağlam yaşayaq, gələcəyə sağlam nəsil yetişdirək. Bugünlük bu qədər. Təşəkkür edirəm bizi izlədiyiniz üçün. Qismət olsa, sabah görüşərik. Hələlik.